Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslarla tanış olaq, daha sonra ətraflı məlumatları nəzərinizə çatdıracaq. Qazaxda mülki şəxs minaya düşdü. Hazırda vəziyyəti necədir? Anama minaların təmizlənməsi ilə bağlı hansı məlumatı yaydı? 2020-ci il 14 oktyabr tarixində Tərtər Ermənistanın raket hücumlarına məruz qaldı. Həmin günü qəhrəman şəhərin sakinləri 4 il sonra necə xatırlayır? Güclü yağışlardan sonra Hacıqabulda evlərə və təsərrüfatlara ciddi ziyan dəydi. Fəsadların aradan qaldırılması istiqamətində görülən işlər nə yerdədir? Birbaşa bağlantımız olacaq. 75 yaş olsa da gənclər şəhəridir. Məhz Sumqayıt Cənubi Qafqazın ikinci böyük sənaye şəhərinə necə çevrildi? Suala cavabımız var. Birazdan. İndisə daha ətraflı. Qazaxda mülki şəxs minaya düşüb, hadisə rayonun Quşçuayırım kəndində baş verib. Baş prokurorluq, Daxili İşlər Nazirliyi və Anamanın yaydığı birgə məlumatda bildirilib ki, 23 yaşlı İlkin Sariyev heyvan otararkən minalardan təmizlənməmiş əraziyə piyada əleyhinə minaya düşüb. O, xəstəxanaya yerləşdirilib, vəziyyəti stabildir. Prokurorluq əməkdaşları tərəfindən hadisə yeri müayinə olunub və digər zəruri prosessual hərəkətlər icra edilib. Sağ ayaq nahiyəsindən xəsarət alan 2001-ci il təvəllüdlü şəxsə zəruri cərrahi yardım göstərilmişdir. Hal-hazırda müəssisəmizin cərrahiyyə şöbəsinə yerləşdirilmişdir. Vəziyyəti stabildir. Həyat təhlükəsi yoxdur. Bu hadisə mina təhlükəsinin nə qədər ciddi olduğunu bir daha göstərdi. İşğaldan azad olunan ərazilərdə hələ də minalardan təmizlənməmiş təhlükə mənbəyi olan ərazilər var. Təkcə ötən həftə 64 tank, 141 piyada əleyhinə mina, 625 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. 1199 hektar ərazi minalardan təmizlənib. Əməliyyatları Anama, Müdafiə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və Dövlət Sərhəd Xidməti eləcə də 4 özəl şirkət həyata keçirib. 44 günlük müharibədə də Ermənistan Silahlı Qüvvələrinin əsas hədəfi mülki əhali idi. 14 oktyabr Vətən müharibəsinin 18-ci günündə də belə idi. Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad edir. Düşmən isə döyüş meydanında uduzduğundan yenə də təxribatlar əl atırdı. Xüsusən də Tərtər rayonu müharibənin ilk günündən atəş altındaydı. 4 il əvvəl bugün Tərtərin yenidən raket atəşinə tutulması nəticəsində 8 nəfər xəsarət aldı. Əməkdaşlarımızın hazırladıqları sujet həmin günlərə bizi bir daha aparacaq. Bir daha görək, həmin günləri Tərtər sakinləri, bugün azad, firavan Tərtərdə yaşayan sakinlər necə xatırlayır? Şirin yuxudan partlayış səsinə oyanan körpələr, raket zərbələrinin yaratdığı dağıntılar, qorxunc çuxurlar, bir də oxşar taliyləri, niskilləri yaşayan tərtərlilər. Düşmən mövqeyləri ilə üzbəyüz dayanan tərtərin demək olar ki, hər günü atəş altında keçirdi. Amma sakinlər sarsılmır. Ordumuzun qələbəsindən güc alırdılar. Oktyabrın 14-ü də belə oldu. Çox acınacaqlı və dəhşətli dərəcədə bir səs-küy yarandı şəhərdə. Həm tərtər barıt qoxusu götürdü. Bütün demək olar ki, mərmilərin, partlayıcıların iyisi qoxusu rayonu yaldı. Həm uşaqların qışqırması, bağırması dəhşət bir vahimə ilə başladı səhərsə. Hər gün Tərtərdə təsəvvürünüzə gətirin ki, 2000, elə gün olurdu 2500, elə gün olurdu ondan artıq mərmi partlayırdı. Bu mərminin altında yaşamaq, bunun qarşısında vətəni torpağa qoyub qaçmamaq, bu qəhrəman tərtərlərin bir məqsədi var idi, bir güvənci var idi. Elə bir küçə, elə bir ev, elə bir yer olmazdı ki, ora mərmi düşməsin. Bir küçə ilə gedirdin, səhər qaydanda o küçəni tanımaq mümkün olmurdu. Çünki hər yerində dağıntı, hər yerində partlayış. Lakin biz qorxmurduq. Xəyyam Əhmədov 44 günlük müharibədə tərtərə edilən hücumların şahidlərindən biridir. Hətta ölümün bir addımlığında belə olub. Tez otur, tez. Tez elə otur. Otur maşına. Tez elə otur qardaş. Hər gün dəfələrlə olan hadisələr idi, ermənilər mərmilər atırdı. Bu mərmilər də gəldi, oktyabrın 14-ü düşdü bizim məktəbə, məktəbdə yanğın oldu. Bir də həmən anda növbəti mərmi düşdü. Növbəti mərmi düşəndə bir neçə
mülki vətəndaşımız 7-8 nəfər ardası belə yaralandı. Mən də orada ağır dərəcədə yaraldım. Belə faktları çox göstərmək olar. Azərbaycan ordusu qarşısında dayana bilməyən, geri çəkilən Ermənistan silahlı qüvvələri yaşayış məntəqələrimizi, o cümlədən Tərtərin dinç sakinlərini atəşə tuturdu. Sırf düşmənlərimiz mülki vətəndaşları nə atəşə tutur, onların olduqları yeri atəşə tuturdular. Qəbirsənliyə dəfin eləməyə getmiş vətəndaşlarımızı 4 nəfər orada şəhid oldu. Və yaxud ticarət mərkəzinin qarşısında 1 nəfər şəhid oldu. Ona kimi burada mərmilər düşdü, toz dumana qalxdı. Mən qıçımdan, qolumdan qəlpə yarası aldım. Müharibə zamanı Tərtərin 17 mülki şəxsi şəhid olub, 63 nəfər yaralanıb. Yaşayış binaları və sosial obyektlər dağılıb. Amma rayonun sakinləri bir gündə olsa öz evlərini tərk etmədilər. Bununla ordumuza da ruh verib arxa oldular. Bu birlik isə bizi qələbəyə apardı. Rəşidə Zülfüqarova, Elnur Tofiq, Elmin Sfəndiyarov, ASTV Xəbər. Birinci Qarabağ müharibəsində doğmaları itkin düşmüş, taleləri barədə hələ də məlumat olmayan bir qrup şəxsin işğaldan azad edilmiş ərazilərə səfəri təşkil edilib. 40 nəfərli heyət Ağdam, Xocalı, Xocabən, Xankəndi və Şuşada olublar. Səfər çərçivəsində itkin düşənlərin yaxınları BMT, Beynəlxalq Qızıl Xaç Komitəsi və digər beynəlxalq təşkilatlara çağırış ediblər. Onlar azərbaycanlı itkinlərin taleyinin müəyyən edilməsi ilə əlaqədar addımların atılmadığını bildiriblər. Bu itkin ailələri o qədər əzab, istirab çəkiblər ki, bu 32 ildə bunu sözlə ifadə eləmək çox çətindir. Qeyri-müəyyənlik içində yaşamışıq. İtkinlərimizin başına nələrin gəldiyini biz bilməmişik. Hansı əzablarla, hansı əziyyətlərlə onların qətlə yetirildiyini biz bilməmişik. Ancaq bugün Dünya Birliyi, Birləşmiş Millətlər Təşkilatı bütün bunlara göz yumur. Buraxılışımız davam edir. Güclü yağışlardan sonra Hacıqabul rayonunda yaranan fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Evlərdən, həyatyanı sahələrdən sel və qurunt suları çəkilir. Hazırda əməkdaşımız Vüsal Arifsoy su basmış ərazidədir. O bizə son məlumatları çatdıracaq. Vüsal, buyurun, söz sizdədir. Bəli, Əfsani, Hacıqabulda yağan yağışdan sonra yaranan fəsadlar həyət evləri, həyətyanı sahələrdə, fərdi yaşayış evlərində həmin fəsadların aradan qaldırılması üçün işə fasiləsiz olaraq davam edir. Biz hazırda rayonun mərkəzində Xuddu Məmmədov küçəsində həyətyanı evlərin birindəyik. Burada da proses həyata keçir. Fövqəladə Hallar Naziri məhz xüsusi qurğu vasitəsilə buradakı suları məhz həyətdən xaric edirlər. Qeyd edim ki, ümumilikdə rayon ərazisində 500-ə yaxın fərdi yaşayış evinə, həyət yani evə zərər dəyib və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları həm də canlı qüvvələri, eyni zamanda texnikaları hadisə yerinə cəlb olunub ilk gündən, ilk saatlardan etibarən. Ümumilikdə belə deyim, 50-dən çox canlı qüvvə və 20 su nasosu quraşdırılıb və bundan yanaşı 30-dan çox müxtəlif təyinatlı texnikalar hadisə yerindədirlər və az axşam saatları olmasına baxmayaraq onlar burada fasiləsiz olaraq xidmət edirlər və təbii ki, bu da məqsəd tez zamanda məhz yaradan fəsadların aradan qaldırılmasıdır. Qeyd edim ki, təbii fəlakətə bağlı 100-dən çox vətəndaş müraciət edib və bununla yanaşı qeyd edim ki, ümumi yaranan problemlər aradan qaldırıldıqdan sonra sakinlərə dəyən ziyanla bağlı ümumilikdə bir komissiya yaradılacaq. Və bundan əlavə onu deyə bilərəm ki, həyət yanaşı evlərinə yanaşı kənd təsərrüfatına da xeyli ziyan dəyib və bununla yanaşı Pisar çayının öz məcrasından çıxması ilə Hacıqabul Şirvan şəhər arasında keçən dəmir yoluna da ziyan vurmuşdu və həmin ziyan aradan qaldırılıb artıq dəmir yol xəttində hərəkəti tam belə deyək ki, tam bərpa edilibdir. Və qeyd etdiyim kimi burada işlər gecə saatlarının olmasına baxmayaraq sürətli şəkildə davam etdirilir. Hələ mənim bu sada çatdıracaqlarımdan ibarət idi. Və onu da əlavə olaraq qeyd edim ki, yaxın 1-2 gün ərzində ümumi proseslərin yekunlaşması nəzərdə tutulub. Mənim bu sada çatdıracaqlarımdan ibarət idi. Buyurun, söz yenidən sizlədir.
Bəli, bizimlə birbaşa bağlantıda əməkdaşımız Vüsal Arısoydu. O, Hacı Qabulda sel sularının yaratdığı fəsadların aradan qaldırılması istiqamətində görülən işlər barədə bizə son məlumatları çatdırırdı. Yağıntılarla əlaqədar ölkə ərazisindən axan çayların suyunda artım müşahidə edilib. Milli Hidrometeoroloji Xidmətin verilən məlumata görə artım səviyyəsi Katex çayda 15, Tərtər çayda və Kürək çayda 7, Əsrik çayda 5, Bərş Küşat çayda isə 4 santimetr olub. Elə yer gəlmişkən sabah olan hava məlumatını da nəzərinizə çatdıraq. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam saatlarında bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı da var. Rayonlarda isə bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, hətta dolu düşəcəyi də ehtimal olunur. Gündüz əksər rayonlarda yağıntılarda fasilələr olacaq. Havanın temperaturuna gəlincə, gecə 11-15, gündüz 16-21, dağlarda gecə 3-7, gündüz isə 10-15 dərəcə isti olacaq. 75 yaşlı gənclər şəhəri. Söhbətin Sumqayıtdan getdiyini yəqin ki, hər kəs bildi. Bu şəhər həm də sənaye potensialı ilə tanınır. Nəinki Azərbaycanın, eyni zamanda Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir. Sovet dövründən fərqli olaraq, indi burada ekoloji standartlara cavab verən müəssisələr açılır, yeni yaşıllıqlar salınır. Əməkdaşlarımız Sumqayıtın keçmişi və bugünü arasında paralellər aparıblar və reportaj hazırlayıblar. İzləyək. Azərbaycanın ikinci iri sənaye şəhəri, böyük mədəniyyət mərkəzlərimizdən biri və ölkəmizin ən gənc şəhəri Sumqayıt. Reportajımızda bu şəhərin fərqliliyi və keçdiyi bir 75 ili tarix yolundan danışacağıq. Keçən əsrin əvvəli. Azərbaycanın yeni sənaye şəhərinin Abşeronda salınması üçün ixtisaslaşmış komissiya üzvləri xeyli müzakirə etdikdən sonra belə qərar alırlar. Azərbaycanın yeni şəhəri və onun sənaye obyektləri Bakının şimalında 30-35 km məsafədə yerləşən Sumqayıt dəmir yol stansiyası yaxınlığında tikilsin. Tezliklə Xəzərin qumlu sahillərində inşaatçıların ilk qrupları görünür. 1938-ci ildə başlanan tikinti İkinci Dünya Müharibəsi ilə əlaqədar dayandırılır və bir də 6 il sonra bərpa olunur. Şəhərin tikintisində azərbaycanlılarla yanaşı müharibədə əsir düşmüş almanlar da iştirak edirdi. 1980-ci illərə kimi 100-ə yaxın müəssisə inşa olunmuşdur. Onların içərisində şübhəsiz ən böyük müəssisələr kimya və neft kimya müəssisələri olmuşdur. Çox zaman Sumqayıtı kimyaçılar şəhəri də adlandırırlar. Həmin dövrdə burada 20-30 min təkcə kimyada insan işləyirdi. İstehsal edilən məhsullar keçmiş SSR-nin bütün şəhərlərinə və Avropa ölkələrinə ixrac olunurdu. Bəli, Sumqayıt sənaye şəhəridir. Keçmiş postsovet məkanında ən böyük kimya zavodları məhz bu şəhərdə olub. Bununla yanaşı şəhər alüminium, boru kəmərləri və şüşə istehsalına görə də məşhurdur. Amma təəssüflər olsun ki, bir vaxtlar bu layihələrə görə ekoloji vəziyyət gərginləşdi. Sumqayıtın keçmişi çox belə bir qəribə idi. Əvvələ ekologiyası son dərəcə ağır idi. Çox ağır idi. Çünki zavodların hamısında, kimya zavodların hamısında zəhərlərli maddələrin işlə zavodlarıdır. Amma bu gündən şəhərimiz gül kimindir. Görürsünüz ki, necə təmiz havası var, necə hər tərəf yaşıllıqdır. Yəni bu günləri şəhərindən keçmişlə bu gün şəhəri müqayisə etmək çox çətindir. Sovet dövründən fərqli olaraq bugün Sumqayıtda fəaliyyət göstərən sənaye müəssisələri bütün ekoloji standartlara cavab verir. Ekoloji deyəndə biz nəyə nəzər tuturuq? Ətrafa atılan tullantıları, atmosferik indiki texnologiyaların hamısı qapalıdır. Yəni minimum tullantılara məxsusdur. Şəhər tamamilə dəyişib. Daha doğma, daha əziz olub.
gənclər, uşaq inkişaf mərkəzləri və digər şahmat məktəbi, digər məktəblər var ki, biz öz vaxtımızı və inkişafımızı burada daxil edə bilirik. Sumqayıt mənim üçün uşaqlığımdır. Çünki uşaqlığımın hər anı burada keçib. Burada təhsil almışam və hal-hazırda ali təhsilimi də burada davam elətdirəm. Məhz doğma Sumqayıt Dövlət Universitetində. Ona görə Sumqayıt mənim üçün həyatımdır. Sumqayıt mənim üçün həyatdır. Hə, çox sevirəm. Ən əziz yeri, belə hər yer, heç birini bir-birindən kıyaslamıram. Yəni, hamısı bir-birindən gözəldir. Bura mənim doğma şəhərim, bura mənim gözəl şəhərim. Sumqayıt əhalisi çox doğmadır. Bütün yolları, küçələri, demək, evləri hamısını tanıyır. Çünki bu şəhərin ruhu cavandır. Xarakterinə tükənməz şövq, coşku, qaynarlıq, canlanma xasdır. Canlanma demişkən, şəhərdə gənclik ruhu hakimdir. Gənclik isə hərəkat, axtarış, yeni nailiyyətlər, həyata yeni baxış və sülh deməkdir. Yəni bu şəhər həm gənclərin, həm də sülhün şəhəridir. Rəhilə Rafiq qızı, Bağır Kərimov, Xalid Əliyev, ASTV Xəbər. Ada Universitetinin Şəki kampusu fəaliyyətə başlayacaq. Orada açılacaq dizayn və memarlıq fakültəsi İtaliya-Azərbaycan münasibətlərinə növbəti töhfədir. Ada Universitetinin rektoru Hafiz Paşayev Ada Universiteti Dizayn və Memarlıq Fakültəsinin ilk ilinin nəticələri mövzusunda keçirilən konfransda belə deyib. Layihə İtaliya-Azərbaycan Universitetinin təşəbbüsü ilə hazırlanıb. Dizayn və Memarlıq Fakültəsi Şəkidə əl işlərinin inkişafı, təhsilə yönəldilməsi ilə əlaqələndirilib. Bununla da ölkədə memarlıq, şəhər salma və dizayn sahəsinə yeni baxış gətiriləcək. Fakültədə həmçinin memarlıq, şəhər salma, o cümlədən interyer, kommunikasiya dizaynı və digər sahələrdə bakalavr, magistr və sertifikat proqramları təşkil ediləcək. Bəstəkarlar İttifaqının 90 illik yubileyi ilə əlaqədar Şuşada plenum keçirilib. Tədbirdə Azərbaycan Bəstəkarlıq Məktəbinin banisi Dahi Üzeyir Hacıbəylinin Bəstəkarlar İttifaqının yaranması və formalaşmasındakı xidmətlərindən danışılıb. İclas çərçivəsində Şuşa Profesional Musiqidə adlı kitabın təqdimatı da olub. Azərbaycan Dövlət Simli Kvartetinin konsertində isə Üzeyir Hacıbəyli, Fikrət Əmirov, Qara Qarayev kimi görkəmli Azərbaycan bəstəkarlarının əsərləri səsləndirilib. Plenum işini oktyabrın 15-də də davam etdiriləcək. Bizim üçün bu çox önəmlidir, çox anlamlıdır. Ona görə ki, bizim musiqimizin bəstəkarlıq məktəbinin təməli burada qoyulub. Və burada olmaq üçün bizim üçün bu müqəddəs bir yerdir. Və biz inanırıq ki, bizə bu tədbir yeni ilham gətirəcək, yeni əsərlər yaranacaq və bu əsərlər bizim şanlı qələbəmizə həsr olunacaq. Gəncədə Dövlət Milli Dram Teatrı səhnəsində Şükriyə tamaşası nümayiş etdirilir. Tamaşa Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının kollektivi tərəfindən qurulub. Azərbaycanın istiqlal şairi Əhməd Cavadın həyat yoldaşı Şükriyə Axundzadənin Qazaxıstandakı sürgün həyatı haqqında səhnə işi barədə indi hazırda davam edən tamaşadan bizə birbaşa bağlantıda məlumat verəcək əməkdaşımız Xaliq Qurbanlıya söz ötürürük. Xaliq, buyurun, söz sizdədir. Bəli, qeyd etdiyiniz kimi Azərbaycan Akademik Dram Teatrının ifasında ilk dəfə olaraq paytaxt Bakıdan sonra Şükriyə tamaşası bölgəmizdə, Gəncəmizdə, Gəncəli tamaşaçıların ixtiyarına gəlibdir. Gördüyünüz kimi hal-hazırda da tamaşa davam edir və xatırladım ki, Şükriyə piyesi əsasında iki pərdəli səhnə əsəri ilk dəfə olaraq qeyd etdiyiniz kimi Gəncəli tamaşaçıların zürnünə gəlibdir və qeyd edim ki, zal tamamilə doludur və tamaşaçıların bu tamaşaya qarşı böyük hörməti və rəğbəti var. Qeyd edim ki, Şükriyə tamaşası, Şükriyə əsəri, xatırladım ki, Salin repressiyasından əziyyət çəkən minlərlə Azərbaycan qadının həyatından bəhs olunur. Ümumiyyətlə əsərin motivi və mövzusu barədə ilə yazıcı Cavid Zeynal ətrafı məlumat verəcək. Buyurun, Cavid. Tamaşa artıq bir ildir Akademik Milli Dram Teatrının səhnəsində təqdim olunur və bugün Gəncə tamaşaçılarının qarşısında bu tamaşanın təqdim olunması, oynanılması bizim üçün çox böyük
ölümümüzün mənası, məna daşıyır. Və mən inanıram ki, gəncə tamaşaçıları bu tamaşanın rəğbətinə, marağından qarşılayacaqlar, onların uzun müddət yaddaşına yazıla biləcək. Şükür xanımın həyatı çox ağırlı, çox acılı olub və Əhməd Cavad həbs olunandan sonra Şükür xanım da deməli, övladlarından ayrıldı. Və onu Qazaxıstana sürgün etdilər. Qazaxıstanda 8 il sürgün həyatı yaşadı və o sürgündə olduğu dövrdə hələ də inanırdı ki, onun əri Azərbaycan istiqlal şairi Əhməd Cavad hələ də sağdır və bu əzab, əziyyət Şükrə xanımın azad olunmağından sonra da davam etdi. Uzun müddət ona Bakıda yaşamaq üçün icazə vermədilər. O, Şəmkirdə, Seyfəli kəndində yaşadı, balalarını başına yığdı, onları böyütdü. Və bu, inanıram ki, bu tamaşa, bu əsər Gəncə tamaşaçılarının hələ uzun illərdə yaddaşında yazılacaq. Təşəkkürlər. Xatırladaq ki, Şükrə tamaşası, xatırladım ki, bugün saat 18:00-dan etibarən Gəncəli tamaşaçıların efirinə gəlibdir və tamaşa 2 saat ərzində davam edəcək və 2 pərdəli tamaşa əsəri ümumilikdə istiqlal şairimiz Əhməd Cavadın həyat yoldaşı Şükrə xanımın 8 illik izdiraplı həyat yolundan, sürgün həyatından bəhs edir. Bizim hələ ki tamaşadan çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizlərə. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.